Salam əziz izləyicilər, kanalıma xoş gəlmisiniz. Bugünlərim somon balığından sobada ləzzətli bir yemək hazırlayacağıq. Buna qırmızı balıq da deyirlər. Çox da ləzzətlidir. Məsləhət görürük ki, bu cür hazırlayasınız. Somon balığı yuğulur, kiçik hissələrə ayrılır. Qaba 80 ml duru yağ əlavə olunur, duz, istiot, qırmızı biber, kəklik otu əlavə olunur. 2 diş sarımsağı sürtkəcdən keçirilir, qarışdırılır, sosumuz hazırdır. Ədviyyatların qədəri sizin damaq dadınızdan asılıdır. Bu sosu balığın hər bir tərəfinə yaxşıca çəkirik. Əlinizdə də edə bilərsiniz. Bu sos bütün balıqlarda istifadə oluna bilər. Çox gözəldir. Yarım saat dinləndiririk. Daha sonra pişirmə qabına yığırıq. Aralarına iri doğranmış soğan qoyuruq. Bunu qoymaya da bilərsiniz. Qabaqcadan qızdırılmış 200-220 dərəcəli sobada pişiririk. Bu yenə də sizin sobanızdan asılıdır. Bizdə 50 dəqiqəyə hazır oldu. Salatımız da hazırdır. Bu salatlar balıqların yanında çox ləzzətli olur. Yeməyimiz də hazırdır. Siz de hazırlayın, hoş olsun. Videonu izlediğiniz için teşekkür ederek, sağ olun, Allah'a emanet olun.